Qulaqlığın faydası yalnız harda olmağımızın asılı olmayaraq səs və küydən uzaqlaşmağımıza kömək etməsidir. Lakin ondan düzgün istifadə olunmadıqda səsin qulağımızdan beynimizə daxil olma mexanizmi pozula bilər. Həkim audioloq Nazilə Xəlilbəyovanın sözlərinə görə qulaqlıqdan istifadə təkcə eşitmə zəifliyini yox, həmçinin infeksiyalara da səbəb ola bilər. Onların özlərinin də şüalanması həddən artıq çoxdur. Bu bir, birbaşa onların qulaq seyvanından, birbaşa onların yevstahid borularımız var, yevstah borularımız qulaqda. Onlara birbaşa təsiri, bu təsir nəticəsində beyin aşırı yüklənərək digər normal reflekslərini eyni vaxtda həyata keçirə bilmir. Bu da beyin qan dövranına, düşünmə qabiliyyətinə, qavrama qabiliyyətinə, yuxusuzluğa, bunların hamısına çox böyük ziyan vurur. Qulaqlıqların qulağa zərər verməsinin qarşısını almaq üçün ən vacib şərtlərdən biri də uzun müddətli istifadədən qaçmaqdır. Əgər məcbursunuzsa, çalışın qulaq üstü qulaqlıqlara üstünlük verin. Eşitmədə problem hiss etdikdə isə həkimə müraciət etməyiniz tövsiyə olunur. Tərlan Mahmudova, Fərid Ələkbərli, Təli Səhər.